Əli və Nino kitab mağazaları şəbəkəsinin Fəvvarələr meydanı yaxınlığında Hacı Zeynalabdin Tağıyev küçəsi 18 ünvanında yerləşən filialı qarət olunub. Hadisə ötən gün saat 21 radələrində qeydə alınıb. Belə ki, mağazaya 3 nəfər daxil olub. Onlardan biri suallarla satıcıların başını qatıb, digər 2 nəfər isə başqa girişdən girərək, işçilərə aid olan otaqdan onların telefon və digər əşyalarını oğurlayıblar. O qapıdan səssiz formada daxil olub, yuxarıda mətbəxə daxil olub, orada bizim özəl əşyalarımızı, ciblərimizi qurdalayıb və oradan pullarımızı və şirkətə sahib bir ədəd telefonu oğrayıblar. Hadisə barədə mən o oğlan bu biri zala keçəndə, mən də onu təbii ki arxasınca keçdim və yuxarı baxanda gördüm ki onlar tək deyillər və onları mağazadan qovdum, təbii ki çıxın filan dedim. Onlardan birinin əlində bizim iş yoldaşlarımızda birinin olduğunu düşündüyüm qulaqlıq gördüm. Və əlindəki nədir deyib onu əlindən aldım. Mən içəri dəqiqləşdirmək üçün girəndə artıq çıxanda onlar yox idilər. Biz kaşloklara filan baxdılar. Baxdıq və gördük ki belə bir hadisə baş verib. Hadisə ilə bağlı hüquq mühafizə orqanlarına məlumat verilib. Hazırda sözü gedən faktla bağlı araşdırmalar davam edir.